Hər kəsə salam, Öznet kanalına xoş gəlmisiniz. Bugünkü videoda ingilis dilini siz rahatlıqla necə öyrənə bilərsiz o barədə danışacağıq. Daha doğrusu, ingilis dilini öyrənmək üçün mobil tətbiq haqqında danışacağıq. Mən şəxsən həmin mobil tətbiqdən mütəmadi olaraq istifadə edirəm. Ona görə də istədim ki, siz də o barədə məlumatlı olasınız və əgər ingilis dilini öyrənmək istəyirsə və yoxsa hər hansı bir başqa dili öyrənmək istəyirsə, bu mobil tətbiqdən istifadə edə bilərsiniz. Gəl indi birlikdə baxaq. İlk öncə onu yükləyirik. Daha sonra mobil tətbiqi açandan sonra qeydiyyatdan keçmək lazımdır və qeydiyyat zamanı bir neçə suallar təqdim olunur. Burda başla düyməsini seçirik. Əgər sizə açanda türk dilində deyilsə, o zaman eyni olaraq başla düyməsini seçə bilərsiniz. Başla düyməsini seçəndə ə, davam et düyməsini seçirsiniz və orada bir neçə hissə suallar təqdim olunacaqdır ki, ilk öncə hansı dili öyrənmək istəyirsiniz. Bax indi açılacaq, birlikdə baxacağıq. Görürsüz burada qeyd olunur ki, türk dilində danışanlar üçün. Amma əgər siz məsəl üçün rus dilində danışırsınız və ya sizdə ingilis dilində açılıbsa heç bir çətinlik yoxdur. Daha fazla düyməsi orada mordu yazılacaqdır. Mordu düymə mən seçirsiniz və orada mə, türk dilləri üçün seçə bilərsiniz. Mən məsəl üçün türk dilində seçmişəm ki, çünki mənim fikrimcə bizim üçün daha rahat olar. Amma əgər siz məsəl üçün rus dilində danışırsınızsa, burada aşağıda rus dilində danışanlar üçün də var ə burdan seçirsiniz. Məsəl üçün türk dilində danışanlar üçün ingilis dilini öyrənmək istəyirəm. Davam et düyməsini seçirsiniz. Daha sonra kurslar yüklənir və bir neçə dəqiqləştirici suallar verilir. Duolingo haqqında hardan öyrənmisiniz? Burda YouTube seçə bilərsiniz məsəl üçün, fərq etməz. Davam et düyməsini seçirik. Öz diliniz, öz ingilis dilinizin səviyyəsini qeyd edirsiniz. Yəni siz özünüzü necə hiss edirsinizsə, onu yaza bilərsiniz. Mən qeyd edirəm ki, ən başlanğıc səviyyədədir. Sonra davam et düyməsini seçirəm. Və qeyd edilir ki, yəni başlanğıc bilərik artıq. Əslində mənim mənə ləzzət eləyən məqam odur ki, çox interaktiv bir proqramdır. Yəni elə bil ki ünsiyyət qurursan ondan, yəni elə bil ki real bir insanla danışırsan, elə bil ki real dərsdəsən. Daha sonra ingilis dili nəyə görə öyrəyirsən o barədə sual gəlir, mən seçirəm ki iş üçün öyrənirəm, davam et düyməsini seçirəm, daha sonra yene davam et düyməsini seçirəm və soruşur ki gün ərzində siz neçə dəqiqə vaxtına sərf edə bilərsiniz. Əslində bu da çox maraqlıdır bilirsiz. Əgər siz Instagram-a və ya Facebook-a daxil olursunuzsa gün ərzində ən çox sosial mediadan gün ərzində istifadə edirsinizsə. Məsəl üçün siz Duolingo-dan istifadə edə bilərsiniz onun əvəzinə. Mən məsəl üçün seçəcəm gündəlik 10 dəqiqə seçirəm ki mən ondan istifadə edəcəm. Və qeyd edəcəm bu mövzuda. Gəlin davam et düyməsini seçəy. Nəyə görə bu maraqlıdır və vacibdir bu proqram üzrə ingilis dilini öyrənmək. Deməli bu Əgər siz gündə 10 dəqiqə sərf eləsəz, siz həftəyə 50 dənə cümlə öyrənə bilərsiniz. 50 dənə kəlimə öyrənə bilərsiniz. Bə e, 3 ay ərzində nə baş verəcək? Yəni eyni olaraq davam eləsəzsə 3 ay ərzində nə baş verəcək? Bu motivasiya kimi. Əslində bunu oxuyanda başa düşürsən ki, okey, əgər mən məsəl üçün Instagram əvəzinə bura daxil olsam 3 ay ərzində falan gedər məlumat əldə edə bilərəm. Amma Instagram-a 3 ay ərzində eyni vaxta daxil oluruq, məsəl üçün və ən gedər vaxt sərf eləyirik ona, amma öyrəndiyimiz bir şey olmur, sadəcə vaxt keçiririk bu mənim şəxsi fikrimdir, yeri gəlmişkən. Sonra davam et düyməsini seçirik. Növbətə açılan pəncərədə sadəcə olaraq icazə verməli lazımdır ki, sizə hər hansı bir məlumatlar gəlsin ki, artıq öyrənməyə vaxtıdır və burada mən misal üçün seçirəm ki, "Go do you" yəni seçsin hansı proqramçılar daha rahatdırsa, özü qoy ə, həmin seçənəklərə qorusun. Və bundan sonra artıq dərs başlayacaq. Gəlin baxaq görək necə başlanılır. Davam et düyməsini seçirik və burada gördüyünüz kimi artıq birinci birinci dərs kimidir. Dərs kimi də deməyərdim. Bu ə, bir oyun şəklindədir. O da mənim fikrimcə çox yaxşıdır. Məsələn burada seçirik ə səsləndir, amma təsəvvür üçün ki mən telefonum kompüterə qoşmuşam deyə səsləndirmirəm, amma onu demək istəyirəm ki, bütün sözlər səslə səslə olaraq deyilir. Yəni siz bütün sözləri, cümlələri sonra eşidirsiniz və eyni zamanda da oxuyursunuz, eyni zamanda da özünüz də cavab verirsiniz, həm yazılı şəkildə, həm belə sadəcə olub, məsəl üçün ekranda seçərək. Gəlin indi məsəl üçün bu seçək, bu oğlandır, oğlan seçirik və control et seçirik. Qeyd elir ki, doğrudur. Və növbəti sual gələrkən bəli doğru seçmisiniz, bəs OK oğlan əşə siz də spunea də elə bir ki 2 2 dəfə sizi yenidən sınayır. Burda yenidən boy seçirik. Və beləliklə də yavaş-yavaş bu məlumatlar yadda saxlanılır. Daha sonra məsəl üçün yanlış seçəndə, əgər siz woman-a da oğlan seçsəniz, belə bir məlumat gəlir və yenidən deyir ki, bax bu belə səslənir. Yenidən sizdən xahiş eləyir ki, siz onu seçəsiniz. Və control it bax bucbur. Yenidən məsəl üçün seçə bilərik. Kız davam et. Yenə görürsüz bu səsləndirir həm məlumatı, görül, davam edir. Və Bu kimi siz pillə pillə bütün dərsləri burdan öyrənə bilərsiniz. Dədim odur ki, mən bir çox insan tanıyıram ki, hansı ki bu proqram vasitəsilə həqiqətən də ingilis dilini pulsuz şəkildə özləri normal qaydada öyrənib və istifadə edilib hal-hazırda. Ona görə ə, siz həm dərslərdən istifadə edə bilərsiniz, yəni başqa dərslərdən, YouTube dərslərindən fərqlənməz. E, filmlərə baxa bilərsiniz. Məsləhət görürəm ki, filmlər, filmlərə də baxasınız, çünki həqiqətən filmlər ə, çox faydalı olur. Amma eyni zamanda mən məsləhət görərdim ki, siz hər hansı bir məlumatı hansı ki siz bilmirsiniz, Hansı kizi öyrənmək istəyirsiniz? Məs İngilis dilində öyrənəsiniz, qulaq asasınız və məsəl üçün hər hansı bir, məsəl üçün işıq necə çalışır? Açıram, yəni sadəcə hə işıq necə çalışır? Açırsınız onu internetdə axtarırsınız və öyrənirsiniz. Çünki eyni zamanda bizim beyinimiz yeni məlumatı alanda, həmçinin İngilis dilində onu alanda, yəni öyrəndiyiniz, öyrənmək istədiyiniz dildə alanda o daha yaxşı yaddaşa saxlanılır. Ümid edirəm ki bu məlumat üçünçün faydalı oldu. İstərdim ki, kommentlərdə qeyd edəsiniz ki, siz hansı dili hal-hazırda öyrənirsiniz və yoxsa hansı dili öyrənməyə planlaşdırırsınız və əgər hər hansı bir suallarınız varsa, onu da kommentdə qeyd eləyin, birlikdə müzakirə edəyək və ümid edirəm ki, bu dolğudan da sizin üçün faydalı olar. Özünüzə yaxşı baxın və növbəti videolarda görüşməyəm deyim.